Nabran zonasında dənizə yaxın 6 sot kupçalı torpaq satılır. Günəş, isti qum və dəniz. Sağlamlıq və istirahət bir addımlıq məsafədə. Deməli, əziz dostlar, Muxtadir qəsəbəsi, Nabran turizm zonasının yaxınlığında 6 sot çıxarışlı torpaq sahəsi satılır. Torpaq 4 fəsil restoranının yaxınlığında əsas yoldan 100 metr, dənizdən isə təxminən 200 metr məsafədə yerləşir. Nabranın məşhur istirahət zonasında yerləşdiyi üçün bağ evi, istirahət evi və ya investisiya üçün çox əlverişli torpaqdır. Dənizə yaxınlıq və rahat logistika bu ərazini daha da cəlbedici edir. Təmiz hava, isti qum və günəş bu ərazini həm istirahət, həm də sağlam həyat üçün ideal yaşayış məkanına çevirir. Bu ərazi bağ evi tikib, sakit və sağlam mühitdə yaşamaq üçün çox əlverişlidir. Torpaq sahəsinin ölçüləri: eni 20, uzunluğu isə 30 metrədir. Bağ evi və ya istirahət evi üçün ideal ölçüdədir. Dörd tərəfi hasarlanıb, dəmir darvazası mövcuddur. Ərazidə işıq, qaz və internet xətləri var. Sənədlər tam qaydasındadır. Çıxarış və texniki pasport mövcuddur. Ətraflı məlumat və baxış üçün bizimlə əlaqə saxlayın. Əmin Əmlak səhifəsinə abunə olun, bütün elanlardan xəbərdar olun və dostlarınızla paylaşın.